Azərbaycanla Türkiyə arasında bütün sahələrdə olduğu kimi sosial sferada da əməkdaşlıq yüksək səviyyədə inkişaf edir. Hər iki ölkə bu istiqamətdə böyük təcrübəyə malikdir. Bu fikirlər əmək və sosial müdafiə sahəsində əməkdaşlıq üzrə ölkələrimizin təmsil olunduğu birgə daimi komissiyanın 9-cu iclasında səslənib. Toplantı çərçivəsində tərəflər arasında əməkdaşlıq istiqamətlərini nəzərdə tutan protokol imzalanıb. Azərbaycan və Türkiyə arasında qardaşlıq, tarixi yaxınlıq münasibətlərinə əsaslanan iki tərəfli əlaqələr daim inkişaf edir. Türkiyə-Azərbaycan dostluğu, qardaşlığı, birliyi bugün ən yüksək zirvədədir deyən Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslümov bildirdi ki, ölkə başçılarının qarşılıqlı səfərləri və görüşləri, birgə reallaşdırılan strateji layihələr dövlətlərimiz arasında əlaqələri daha da möhkəmləndirir. Nazir əmək və sosial müdafiə sahələri üzrə də qarşılıqlı faydalı əlaqələrin qurulduğunu bildirdi. Son illər ölkəmizdə əmək və sosial müdafiə sistemi sahəsində aparılan islahatlar, həyata keçirilən aktiv əmək bazarı proqramları barədə məlumat verildi. İclas çərçivəsində imzalanacaq əməkdaşlıq protokolunun əhəmiyyətindən danışıldı. Burada əsas istiqamətlər əmək bazarının tənzimlənməsi sahəsində əməkdaşlıq, təcrübə mübadiləsi, əmək bazarının tənzimlənməsi sahəsində olan təcrübələrin öyrənilməsi və bu sahədə olan bilgilərin bölüşülməsi, qarşılıqlı əmək fəaliyyətinin aktivləşdirilməsi, iş icazələrinin verilməsi və bu proseslərin tənzimlənməsi məsələləri var. Ölkələrimiz arasında müxtəlif istiqamətlərdə uğurlu əməkdaşlığın qurulduğunu deyən Türkiyənin Əmək və Sosial Müdafiə Naziri Zulidə Sarı Əroğlu təmsil etdiyi sahədə əlaqələrin genişləndirilməsinin vacibliyini vurguladı. Türkiyəli nazir Azərbaycanda əmək və sosial müdafiə sahəsində aparılan inkişaf yönümlü islahatları maraqla izlədiklərini və rəğbətlə qarşıladıqlarını dedi. Çox geniş kapsamlı bir protokol. İş gücü piyasamız açısından iş gücümüzün, işsizlerimizin mesleki eğitim başta olmak üzere bilgi ve becerilerinin arttırılması, kayıt dışıyla mücadele, iş sağlığı güvenliği konuları, yine iki ülke açısından çok önemli. Bu kurum ve kuruluşlarımızın herhangi bir uluslararası üyelikle ilgili adaylığı, aday adaylığı ya da bürokratlarımızın bazı görevlere yönelik adaylıkları, aday adaylıkları olduğu zaman Türkiye ve Azerbaycan olarak birlikte hareket edeceğiz. Toplantıda komissiyanın 8-ci iclasının protokolunda müəyyən edilən vəzifələrin icrası istiqamətində görülən işlərin nəticələri və gələcək əməkdaşlıq istiqamətləri müzakirə olundu. Sonda tərəflər arasında əməkdaşlıq istiqamətlərini nəzərdə tutan protokol imzalandı. Mənsur Həsənov